Neftçala rayonunda Xol deyilən bir ərazi var. Burada 13 yaşayış məntəqəsinin 30 minə yaxın əhalisi uzun illərdir ki, yolsuzluqdan əziyyət çəkirlər. Hətta bu barədə aidiyyatı qurumlara dəfələrlə müraciət etsələr də nə fayda, yenə də nəticəsiz qalıb. İzləyək. Ayda 10 dəfə maşın yığdırırıq. Ayda 10 dəfə peridox dəyişdiririk. Təkcə bu sürücü deyil, yüzlərlə, minlərlə insan yolsuzluqdan şikayətçidir. Söhbət Neftçala rayonunun Qaçaq kənd, Xolqaraqaşlı, Xəzərkənd, kənd avtomobil yolundan gedir. Hansı ki bu yol 2012-2013-cü illərdə tikilərək indi əziyyət çəkən insanların ixtiyarına verilib. Buna sevinən sakinlərin sevincinin ömrü heç bir ildə çəkməyib. Keyfiyyətsiz yol olduğuna görə 27 min əhali yolda əziyyət çəkir. İraq olsun birimizin evi yananda yanğın söndürənə zəng edirik. Yanğın söndürən yanıb qutarandan sonra gəlir. Təcili yardıma zəng edirik. Təcili yardım vəbşi gəlmir əraziyə ki, mən o yola girə bilmirəm. Xol zonasında 13 yaşayış məntəqəsinin 30 minə yaxın əhalisi bu yoldan istifadə edir. Əvvəllər uzunluğu 29,6 kilometr olan bu yol, Şorsulu, Qaçaqkənd, Xolqara, Bucaq, Xəzərkənd, kənd yolu adlansa da, sonradan dislokasiya edilərək Qaçaqkənd, Xolqara, Qaşlı, Xəzərkənd olmaqla uzunluğu 42,4 kilometrə çatdırılıb. İndi bu yolda hərəkət edən avtomobillər tez-tez sıradan çıxır. Xəstəsi olan xəstəsini rayon mərkəzinə vaxtında çatdıra bilmir. Hətta yolsuzluq səbəbindən kənd sakinləri doğma ocaqlarını tərk etmək məcburiyyətində qalır. Rayonla əlaqəmiz çətin. Gedib başqa kənddən keçirir. Bəzən Səllən rayonuna gedib oradan gedirik. Şorsuluya çıxmaq üçün 2 saat, saat yarım ən azı vaxt lazım gəlir. Məsələyə aydınlıq gətirmək üçün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən əlaqə saxladıq. Agentlikdən bildirildi ki, dövlət proqramı çərçivəsində Xəzərkənd, Xolqaraqaşlı, Qaçaqkənd avtomobil yolları üzrə də bu marşrut boyu avtomobil yollarının qurulması nəzərdə tutulur. Maliyyə vəsaiti ayrılan kimi 42,4 kilometr uzunluğa malik yol yenidən qurulacaq. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayətqızı, Space Xəbər, Neftçala.